7 Mart 2015-ci il. Azərbaycan Respublikası Mühəndis İstehkamı Qoşunlarının yaranmasının il dönümüdür. Həmin gün Azərbaycan Respublikası Milli Qəhrəmanları Tanıdım İctimai Birliği və Bakı Slavyan Universitetinin birgə təşəbbüsü ilə Milli Qəhrəmanları Lideri olan Xalq Qəhrəmanlar Yetişdirir adlı tədbirlər planına start verildi. Bakı Slavyan Universitetinin rektoru, filologiya elmləri doktoru Professor Asif Hacıyev və Azərbaycan Respublikası Milli Qəhrəmanları Tanıdım İctimai Birliyinin sədri Mirbəşir Seyidzadə şəhidlərin xatirəsi kompleksi önünə əkilil qoyub onları hörmətlə yad etdilər. Mühəndis İstehkam Qoşunlarının yaranması günü münasibəti ilə və siz əskərlərlə Milli Qəhrəmanlar lideri olan Xalq Qəhrəmanlar Yetişdirir mövzusunda dinləmələrin keçirilməsini Respublika Milli Qəhrəmanlar Birliyinin və Bakı Slavyan Universitetinin birgə təşkilatçılığı ilə sizin görüşünüzə gəlmişik. Bakı Slavyan Universitetinin fəal tələbələrinin bu əlamətdar gündə çıxış etməsi maraqla qarşılandı. Tələbələrin biri-birindən maraqlı ifaları, rəqs nömrələri, xüsusilə əcnəbi tələbənin Azərbaycan dilində oxuması hər kəsin ürəyini oxşadı. Bakı Slavyan Universitetinin rektoru Asif Hacıyev hərbi hissə tərəfindən mühəndis istehkamı qoşunlarının yaradılmasının 23-cü il dönümünə həsr olunan tədbirdə iştirak etdiyinə görə fəxri fərmanla təltif olundu. Bizdə də bir layihə qurulub ki, bir mənəvi borc hesab eləyirik ki, hərbi hissələrə baş çəkək. Və bugünkü gün bizdə, məndə də, bütün kollektivimizdə iştirak edən kollektivimizin nümayəndələrində də, tələbələrdə də çox böyük təəssürat oyatdı. Kollektivin nümayəndələri, tələbələrimizin musiqi nömrələri, onlarla birlikdə rəqs etmələri, tanış olmaları, söhbət etmələri, bütün bunlar təbii ki, həm əskərlərimizə bir böyük bir mənəvi bir amildir onların gələcək xidmətində, həm də tələbələrimiz üçün də çox böyük rol oynayan bir vətənpərvərlik tərbiyəsidir, hərbi vətənpərvərlik tərbiyəsidir. Tədbirin sonunda Bakı Slavyan Universitetinin tələbələrinin ifasında Azərbaycan mahnısı səsləndi.